Milli Hidrometeorologiya Komitəsindən Doğru Xəbər Azərbaycan kanalına verilən məlumata görə iyul ayının 13-də Bakıda və Abşeron yarımadasında hava yağmursuz keçəcək. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 33-36 dərəcə isti olacaq. Abşeron çimərliklərində suyun istiliyi 25-26 dərəcə təşkil edəcək. Azərbaycanın əksər rayonlarında da hava yağmursuz keçəcək. Temperatur gecə 20-25, gündüz 33-38 dərəcə isti olacaq. Milli Hidrometeorologiya Komitəsindən şimal və qərb rayonlarında havanın dəyişəcəyi ilə bağlı xəbərdarlıq edilib. Belə ki, iyulun 13-ü günün ikinci yarısından iyulun 15-i gündüz saatlarına qədər şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv xarakterli olacaq. Qərb küləyi güclənəcək. Çaylarda sulluğun miqdarı artacaq. İstənilən hava şəraitində hər birinizə gözəl ovqat arzu edirik.